olsun demirəm. Mən burada doğulmuşam, burada böyümüşəm. Məni məcbur edirlər ki, çıxın burdan. Mən öz yaşadığım şəraitdən narazı deyiləm. Siz burada yaşayırsınız da? Mənim qanunsuz formada məni məhkəməyə veriblər. Heç bir işim, oturmuşam özüm üçün, öz şəraitim, normal şəraitim var da yaşayıram özüm üçün. Nəyə əsaslandıraraq məhkəməyə verirlər sizi? Güya ki, onlar bizi məcbur gəlirlər, çıxartmaq istəyirlər, biz narazıyıq. Güya burada abadlıq varmaq istəyirlər, yeni evlər dikmək istəyirlər. Biz narazı deyirik, amma onların verdiyi məbləğini biz burada başqa yerdə ev ala bilmirik. Mən burada doğmuşam, burada büyümüşəm. Yəni ki, mən öz yaşadığım evdə narazı deyiləm, yaşayıram özüm üçün normal şey, amma qoymurlar. Baxındır, vəziyyətə baxındır gündədir. Ümumiyyətlə, sizə nə təklif edirlər? Mənə 1300 pul təklif, 1400 pul təklif edir ki, verir sənə çıx. Mən inqilab burada yaşayıram. Burada doğulmuş. Sizcə inqilabda 1300-ə mən hansı harda ev ola bilərəm? Şəhərin mərkəzində. Şəhərin mərkəzində. Məmməd Bahadır, Məmməd oğlu. Keçin ayına. Sənin Məmməd Bahadır 166 ayın var yaşam. Burada illərdir babamın atası. Keçin ayına. Yeni fırtınlamayın, keçin ayına. İllərdir burada yaşayırıq. Ailəmizlə 3 bacım, mən və qardaşım burada yaşayırıq. Keçmiş deputat Asabir Qasımovun qardaşı Vüqar Qasımov şirkətinin rəhbərliyi altında prezidenti var burada. Nədir adı? Aslan. Hə, Aslan Quliyev. Cəmaatı bazı zor gücü ilə çıxartmaq istəyir burada. Məhkəməyə verir. Pul gücü ilə hakimi udur, nə bilim nə inəyirlər, nə oyun çıxardırlar deyir. Hətta bir dənə söhbət də gəzir ki, Paşayev də ailəsinin adına istifadə edirlər ki, bura Paşayevlərindir, nə bilim, Belvizi qrallar, nə bilim, nə gəlirlər. Bunu kim deyir sizə? Şirkətdə də belə gəzirlər. Şirkətin işçiləri özlərində. İşçiləri, hə, belə arada söz gəzdirirlər. Kart çıxardıblar, Paşa Bankın kartını. Şey deyir, cəmaatı paylayırlar, nə bilim, nə gəlirlər. Biz, indi burada savadsız adam var, bilməyən adam var. Hamı biri inanır, beşi inanır, beşi inanmır. Belə-belə təbliğat aparırlar. Nətər yəni, siz deyirlər ki, Paşayevlərin adamı yox, siz buradan çıxmalısınız. Hə, o tür sözlər deyirlər, hə, bəli. Məhkəməyə verirlər. Mənə deyir ki, onsuz da heç nə eləyə bilməyəcəksən. Başa düşmürəm, bu ölkənin qanunu yoxdur, bu ölkənin yiyəsi yoxdur. Mən bir dənə cənab prezidentim İlham Əliyevimə güvənirəm, Mehriban xanım Əliyevaya güvənirəm. Mən oradan, buradan, bu məhəllədən səslənirəm, xahiş edirəm. Bizim dərdimizə bir dərman tapsınlar, bir çarə tapsınlar. Biz kasıb vətəndaşlar, sadə vətəndaşlar, bütün seçkilərdə biz iştirak eləyirik. Bütün dövlət qurumlarında xalq olaraq biz dəstəkləyirik. Necə olur ki, hansısa iki dənə qudurmuş məmur gələcək bizim haqlarımızı tapdalacaq? Bu qanun ancaq kasıb üçündür. Buran ünvanı deyək. Varlı olanda qanunlar pozulur. Mən hakimə orada məhkəmədə çıxışımda bildirirəm ki, cənab möhtərəm hakim. Yəni hətta sizi məhkəməyə də verirlər. Məhkəməyə verirlər. 3 dəfə məhkəmə gedib sabahladı elə məhkəmə. Nəyə əsasən verirsiniz? Deyir ki, çıxmalısan, mən səni nə verirəm? Sonra da qanun olmalısan. Mən səni nə bilim, 1500 manatdan, 1300 manatdan deyir, mən səni pul verir. Hansı zamanından danışır? 2008-ci ildə hə, verirdilər 1500 manatdan. Vətəndaş. Amma indi bugünkü qiymətlərə uyğun bir dənə getsinlər, baxsınlar. Görsünlər, mənim 110 kvadrat evim var. 110 kvadrat bugünkü gündə mən 1500 manatdan kvadratını tikə bilərəm materialla. Ailənizin sayı neçə nəfər? Ailəmizin sayı 4 nəfər mənəm. 4 nəfər bacımın ailəsi. 3 nəfər obrusu bacımın ailəsi. 4 nəfər qardaşımın ailəsi. Ümumilikdə təkcə bizim daim yoldaşına yaşayır. İndi xalam gildi o. Yaşayış yerim daha buradan. Yaşayış yerim daha buradan. Belə düşünülmüş elə fikirlər ki, səbəhədə namikin evi olacaq qəzalı, harcada bir namikə bələn məsələsiniz. Hacı, bu pilot şirkətinin rəhbərliyi ümumiyyətlə sizə imkan vermir ki, burada yaşayasınız. Rəhbərliyi, bəli. Bu xoşa gəlməz bir təsadlara götürür, neyəsə nəticələndirmək üçün hatıqsatlara gəlib çatır, bəli. Sonra gələcək ki, sabah birinin əlindən, əsəbindən xəta bəlas bir çıxanda niyə bunu elədir? Bu hansı deputatın deputatı bu rəhbərlik eləyəm? Valla bana ben böyle bir o derecede bilmem kimdir bu da rehberlik. Ancak bu dakika diyeceğim bu akıl bunun bir kimliğini öyle aydınlaştırmak bu kimdir. Gelip bu da bu insanların hukuklarını tapdalayıp böyle gururlarıyla insanların şahsiyetiyle böyle
Mənim dərdi azıb gələn qıcıqlandırıcı hesablarla da belə dərdir. Hesablar önce pozulur zamanda bir dəqiqəcəm. Buna hər bir şey bir həddil doda olmalıdır da belə də olmaz. Qadrınla belə eləyəcəyik, helil. Hətta məhkəmədə hakimin qabağına yazılı surətdə öz pöhtanlarını da yazıb bunlar. Qadr bunları bizi qolladı, Qadr bizə hüzum çəkdi. Hansı ki bu şeylər heç kim olmaz. Kim bunları eləyir? Aslan Quliyev. Aslan Quliyev kimdir? Bura prezidenti, öz işçilərini göndərir, gah vəkil tutur, gah nə bilim, öz nümayəndələrini göndərir, hərə bir iddiamnamə yazılır. Yəni sizi buradan konkret çıxartmaq istəyirlər, bu bunların zor gücünə, zor gücünə, deyir ki, mənəm deyir, bizik, bizə heç kim bata bilməz. Mütəmmatik Rəqbiz Paşayevlə şirkətidir bura. Mən hələ 30-30 yaşım deputat, var. Siz deputatın adını çəkirsiniz, hansı deputat dediniz? Keçmiş deputat Qasımov Asabil. Qardaşı da Vüqar Qasımov. Qasımov, əsabi, Vüqar Qasımov. Ümumiyyətlə, bunlar demək istəyirlər ki, burada bizik, Bağdatda kör xəlifə. Hə, mənə də deyirlər ki, sən olsa bizə batamayacaqsan. Yəni, hələ biz başqa cür danışacaq. Başqa cür necə danışacaq? Mənim vor aləmində danışacaqsan mənim. Bu dünya, bu ölkə bəm yiyəsidir. Mən öz ölkəmin qanunları qala-qala. Gəyib Avropa Məhkəməsində niyə görə verməliyim ki, ölkəmizi bir avro eləməliyəm? Ha niyə görə də? Baxın, bir dənə baxın. Burada mənim uşağım necə oynasın? Bax, gəl qalq. Bütün tibinləri bağla. Mənim uşağım necə oynasın? Mən fövqəladə hallar nazirliyim, hə? Fövqəladə hallar nazirliyim, yanında tikinti şirkəti var. Adın yazılı deyil, bura rəhbərdir. Mən ona şəxsən məktub yazmışam ki, bax, gəlsin bu öz başa çıxanlar, son qoysunlar. Ölkədə bir dənə taxtanın üstündə daşı-daşı qoyanda fövqəladə kəsdirir başının üstünü. Amma mən bu məsələni işıqlandırıram, mənə deyir ki, mənə məktub göndərib yazılı surətdə, onu da göstərə bilərəm. Bizlik deyil, gedin icra hakimiyyətinə müraciət edin. Onda bu nazirlik niyə qurulur? Fövqəladə halların nazirinin yanında tikinti şirkəti var. Aha. Yadı indi rəhbərin adı yanında deyil. İndi onu yaxşı bilirlər hamı ki, kimdir, nə düşünür. Gəlsinlər, öz başlanışlığa son qoysunlar. O Vüqar Aslanov kimdir, haran zibilidir ki, gəlib mənim evimə rəy bildirir ki, sənin evin 136 min qiyməti var. Mən dəyərləndirə bilərəm evimi. Mən özüm qiymətləndirmə aparmışam, kvadratı 92 kvadrat təkcə yaşayış sahəsi, hələ köməkçi sahəyə. Bahadır bəy, burada yəni gəlib qiymət təklif edirlər. Qiymət təklif mənə eləmir, gedir məhkəməyə deyir ki, bu 136 min qiyməti var evinin. Siz köməkli gelin, çıxsın. Yəni, hakim dəyişik ərəzidə aparır, bir tərəflə aparır. Mənim qanunlarım orada tapdalanılır. Hakim buna göz yumur. Hüquqlarım mənim orada tapdalanılır. Hakim buna göz yumur. Çox qiymət sərf eləmir. Əlbəttə sərf eləmir, qardaş. Heç kim çörəyi qulağına yemir. Hamı bilir ki, mən bazım. Salam əleyküm. Allah razı olsun. Burada yaşayırsınız da. Özünüzü təqdim edin zəhmət olmasa. Rəhmət. Nədir burada? Niyə bu qədər bunlar öz başlanışlıq eləyirlər? Düzü bunlar baxırsınız da sökülür necə aparılır. Zibilxanaya döndəriblər. Həyatda sökülür ona qoyurlar günə. Heç bir çərçivə sınışmır. Deyəndə də deyir ki, biz belə bilirik. Deyirəm, yaxşı, sökmürsən təmizdə apar. Deyir ki, yox, biz belə eləyirik. Ümumiyyətlə, siz bunların sizə verdiyi evdən və yaxud da qiymətlərdən razısınız mı? Yox, yox, qiymətlərdən razıyım. Bizə şəxsən hələ bir dəfə yaxınlaşıb, demişəm ki, ya hazır ev verir, ya da ki, münasib qiymət verin, söküntü aparılsın ki. Yox, heç sökməsinlər, bizim ehtiyacımız yoxdur. Heç mənə heç ehtiyacım da yox. 31 il yaşayan bir gözümü burada atmayacaq, sökməsinlər. Ümumiyyətlə, sizə nə deyirlər? Mənə heç də demirlər. Prosto mənim sökməsin. Sökmürsən, sökmürsən, belə sökür. Oranı bağlayıb, keçirsən. 30 ildən sonra qəçməyə verirəm. Hər gün çıxan, ya mıx batır, ya şüşə keçir. Xeyr ol, mən sənə gözləyəm. Söküntü gedir, qardaş, bu mənim də çəkin. Söküntü gedir, söküntü normal söküntü gedməlidir. Hər gedirsə, ağaracda inə almalıdır. Mərkəzi qaz turbasıdır. 20 metr sallanıb söküntü. O bir şey olsa, camatı kim cavabıdır? Mən özüm sokağın işçiyəm. Orada çox faktlar var. Orada faktlar çoxdur. Bu stoyka qoy. We'll be right back.
Get o beni aşağı. Get be. Baba evim dağlı. Baba ev dağlı. Acım bilir. O evde acım dağlı yoldaşımdan. Acımın evinde 4 tane hırda uşaqlar var. 4 tane hırda oğlan uşaqları. Sana Allah gelse bölgəndə dedik ver ha. Dövlət yəni çəkilir, əskərlər aparacaq tabi Allah əmr bir müharibədə olanda sıraz birinci çağır. 4 tane hırda oğlan uşaqlar. Allah qazı çöküb, yağışın qarın suyu. Sonra hala gedik bunlara, hamı dinləmişlik olacaq, bütün olacaq evlər qədalı. Anda çəkililik yaratmaqda, artık etməsin o hədiyə atılan qədər sən deyənlə biz razılaşaq, bu haqq hesabları bak bilərək təyir. Axı kimdir da bu dövlətçilikdir, dövlətçilik bu suverenliklə, dövlətçilik bu konstitusiyasına, prezidentimə də, bu bütün bu quruma, qurumların nüfuzuna bile xələl götürən bir dənə adam gəlib oturur, burada da bir dənə hoqqa çalır, biri tamam bir dənə nəsə bir, hoşa gəlmə bir təsas ortaya çıxanda, birini qəbirə, birini də Sibirə göndərməsin, hazırdırlar sonra. Gəl bu qədər qabağcıdan hələ olmasın deyənə, bunlar üçün bir böyük bir tədbir görülsün bu, baxı bu qədər cəmatın, İnsanlığıyla, kişiliğiyle, gururuyla, mənliğiyle oyun oynamazlar. Her şeyin bir haqqı var. Bəli. Ve ev deyilendi, evinde taş çıkıyor. Bu ev insanların, kişilerin her bir şeydir. Qiriyyeti de var, namusu da var, hamısı da var. Baba evde hamısı var. Kişi bir gün bu evde kişiliğini göstermezse, tabi o kişinin heç bir yanında kişiliği de olmuyor. Bəli. 70 yılın evidir, mənimdir. Torpaq deyilen şey varsa torpaq olsun senin. Bu evler bizim bu ellerimizde, ata-baba ellerine tutulur. Buna heç kimin hüququ çatmır, kanunu çatmır ki, bu evde gelsin, bu günü haçaya, çekinlikler burada yaşıyor. Her bir dağlar, Selman'sını da yapacaktı, insansını da yapacaktı. Her bir şeyin hakkı var, hücudu var. Kaş olunur ki, kimler var yukarıda, yaxşı insanlar, yaxşı kişiler, bu işlerse bir tedbir görürsün. Daha böyle de yok daha da. Ben burada biz yaşıyoruz. Salam aleyküm. Her vaxt hoş geldin olsun. Siz de burada sakinsiniz de burada yaşıyorsunuz. Düzdür mü Asakal? Nedir burada mesela? Neyle başlayayım? Neden neyle bitir? Söktüm biraz da bollardı, söktüler. Koydular, hele çıktılar, geçtiler. Sibirlik olur bura. Söküblər, dağıdıblar, çıxıb gedirlər. Sizi ümumiyyətlə qane eləyir bu pilot şirkətinin burada hər hansısa bir bu söküntülər aparır da yaxud yerində hər hansısa bir göydərən tikinti tikilməsinə. Tikilməsinə çıxışı nə? Normalı pulumuzu versin çıxa gedir. Sizin hazır... Ümumiyyətlə, heç bir hərəkətə biz razı deyil. Onların bir dənə yeganə Şiva cəmaatı aldadır evdən çıxartmaq. Onların əsas şakar işləri budur, başqa heç. Anladım cəmaatı evdən çıxartmaq. Yəni, ümumiyyətlə, belə çıxır ki, yəni, vətəndaş olaraq bu məhəllədə yaşadığınız ərazidə heç biriniz yəni, razı deyilsiniz ki, bu bir dənə şirkəti burada. Çok sağ olun. Sizin... Onlar deyəklər, heç niyə olmadan gəldik ki, çık git der, boşa çık git. Bu arazi, bu arazi üçüncü zona sayılır. Üçüncü zonanda bütün kamural ise her şey içinde olmak şartıyla 3158 manat devlet kıymet koydu. 3000, cemaatim 5 manatdan verip bu zaman başında çaldı. Aha da 20 milyonlara kadar sen ne dolarsan oldu. Dön bakın. Resmi prezidentin gösterisi var, prezidentin emri var. Prezident deyir ki, geç cemaatı yola sağlayın. Demir burayı ki, gel Allah cemaatı çıkıp dediler. Mahkemeye gelip deyir ki, biz burada 200-210 ev sökmüşük. Hal-hazırda burada 200 yani ev yok. Onlar hakimi de anlatırlar. Mahkemede de yalan danışırlar. Hepsi onların sözüne. Hakim de onlara kulak asılır. Hakim bizi sakinlerin sözüne kulak asılır. Bak ben onun kabağını hakimin özür istedim. Stolun üstüne yazılı surette bütün ərizələrimizi koyduk. Bütün o ekspertizyanın rəyini qoyurub, onları belə götürüb qoyur bir ağa, ancaq onların vəkilinə qulaq asır. Onun da sözünə uyğun qərar çıxartmağa çalışır. Məsələn, o məsələ budur. Sizi məhkəmədən dəvət eləyiblər. Mənim məhkəməm sabahdır. Mənim 4-cü məhkəməmdir. Tamam, mənim 4-cü məhkəməmdir, mən gedib yenə çıxış eləyəcəm. Elə boş-boşuna çıxış eləyirəm, qanunlarımı orada sadalayıram. Cənab Prezident İlham Əliyevin təsdiqlədiyi konstitusiyamızda olan bütün qanunları sadalayıram. Amma hakim mənə qulaq asır, heç bir rəy bildirmir. Mənim xeyrimə heç bir rəy bildirmir. Nəylə əsaslandı? Belə çıxır ki, Haşim də o qanunları əsassız sayır da, yəqin ki. Yəqin ki, belədir. Baxın, bir dəmrə baxın. Kətin dövrəni 5 manat verə qolsun da. Harada görülür ki, açıq şəkildə belə katlanan qaz olsun. Sabah birinin bir uşağı düşdü burada, yıxıldı, bir xəta aldı. Kim ona cavab verəcək? Gəlsin fövqəladə hallarda, gəlsin çəksinlər, gəlsinlər bir əmcam tapsınlar. Dərəbəylikdir. Kim kimə hörmət edir, kim kimə rüşvət verir, neyini ucu başımı çıxırlar. Ya da həqiqətən də buralar zibillik olub, zibillik. Zibillikdən əlavə, bir dənə orada dərəyib də uşağı yuvarlansa, oradan sağ çıxa bilər o.
Cəmaat uşağı məktəbə gedir, bağçaya gedir, nə bilim parka gedir. Bilmirlər uşağı hardan keçək. Damad narahat olsun. Damad bir taş başa da qoyublar belə belə. Damad deyir mən beləyəm də Bağdadda mən həm də nə tədirlər? Burada mənə Bağdadda. Kim deyir onu? Və Aslan kim deyir? Aslan deyir. Aslan kim idi? Aslan nə bilim hansın meşə dan götürüb gəliblər. Aslan bu şirkətin pilotu nə bilim nə idi? Nümayəndəsidir, nə idi? Ha, gəlib oturub orada deyir mənəm də deyir. Aslan amma axır bir insanlarla düzdə gəl günə bilir. İnsanlar günah. Deyir mən nəşə insanlar günahlamaq. Allah'ın da olsun. Dur Muhammed Ərbiləm sən gəldin insanlar bir gün ağlar. Dünyada deyil. Kimdir o Qasımov Əsabi, kimdir o Qasımov Vüqar, kimdir o Quliyev Aslan ki, hansı ki cəmaatı burada hədə qorxu gəlir. Cəmaat haqqında biz başlayır bir ondan ona, bundan buna deyir ki, onu belə eləyəcəm, bunu belə görərsən, bunu necə yox eləyəcəm, bunu nəmi tutduracam, bunu nəmi eləyəcəm. Başım çıxmır, bu ölkə onun əlindədir mi? Bu Ədliyyə Nazirliyi onun əlindədir mi? Hakimlər onun sözü ilə mi oturub durur? Hakimlər bizim qanunlarımızı heçə sayırlar. Mən hakimə sual verirəm ki, möhtərəm hakim, niyə mənim bax prezidentimin təsdiqlədiyi konstitusiyamızda sərəncama uyğun qanunda var, 41-ci maddənin 4-cü bəndində yazır. Heç bir vətəndaşı öz sahib olduğu evdən heç kim çıxarda bilməz, heç bir qurum çıxarda bilməz. Yalnız onun öz iştirakı, öz icazəsi olandan sonra, öz istəyindən sonra, yəni onu bazar dəyərinə uyğunlaşdırıb bir qiymət olmalıdır ki, bu hamısı da sakinlər razılaşdırma olmalıdır. Hakim mənim sözümə qulaq asmır, hakim mənim sözümə heç belə, necə deyim, reaksiya vermir. Ancaq məhkəməni uzadır, uzatmaqdan məqsəd nədir, mən də onu bilməm, ekspertizlə təyin edir. Mən özüm özəl sektorda gətirmişəm, özüm ekspertizya ölçdürmüşəm, mən orada əsas sahə 92 kvadrat, amma belə ümumilikdə 110 kvadrat mənim evim var. Aşağı, yuxarı, 2 mərtəbə. Onu heçə sayır. Onu götürür belə hakim, belə qatdıyı qoyub bir qırağa, özü ekspertiziya təyin edir. Onun göndərdiyi ekspertiziya gəlib mənim evimi 76 kvadrat qoydu. Bir sözlə hakim sizin ümumiyyətlə... Hakim deyə mənim sözlə hakim, mənim sözlə hakim. Bir de qanunsuz yetişmişsən, o boyda evi qanunsuz çıkmıyor olar. Öz başına yetişirik. Adi bir tane divara mıx vurursan, pospatır oradan gəlir, icra oradan gəlir, jetdə oyandan gəlir. Deyəcə, o boyda evi qanunsuz çıkabilir. İllərdir, jetdən biz Forma 2 dalmışıq, yaşayış yerinə arayış dalmışıq. Eğer bu öz başına tutulsaydı, jet mənə deyərdi ki, kardeş sən öz başına yetişmişsən, mən sənə yaşayış yerinə arayış verə bilmərəm. Niyə görə məndən zibir pul alıblar bugünə kimi? Niyə görə məndən gəlmişik pul alıblar, mənim kodum var, qaz sayğacım var, öz adıma, mənim işıq sayğacım var, su sayğacım var. Onda deyərdilər ki, sənin elə öz başına da, elə öz başına da işlətdə özün üçün. Lazım olanda qanunu olur, lazım olmayanda öz başına olur. Mənim babamın atası tikib bu evləri. Mənim babamın atası tikəndə bu evləri hələ dövlət qurulmamışdı. Hələ bu dövlət qurulmamışdı. İndi nətər oldu, mənim evim qanunsuz oldu. Ümumiyyətlə, burada yaşayan sakinlərin, bu evlərin sənədləri varmı? Sənədləri var. Hamının ev dəftəri var. Heç bir gün burada qanunsuz yaşamır. Gəlib biz burada tramvay reysinin üstündə bina tikməmişik, ev tikməmişik. Magistral yolun üstündə ev tikməmişik. Bu əsrlər boyu bu ev, buralar var da. Yəni, Papanindir, Kubinkadır, Sovetskidir. Bu, Bakının köhnə qədimi küçələridir bunlar. Bunu hamı tanıyır da. Yəni ki, Ağsaqqallar Şurasından gedin soruşun. Ən ağsaqqalı sizə bunun danışım bu küçənin tikilməyindən mi deyim, nə bilim, keçmişindən mi deyim. Hamı hər şeyi bilir. İndi durublar, iki dənə qoçu çıxıb ortaya, deyirlər ki, bunlar öz başına tikilir. Bizim başçısı, Prezident Cənab İlham Əliyevə səslənirəm. Onun xanımı, Mehriban Əliyevaya müraciət edirəm. Bir vətəndaş kimi, bir Azərbaycan oğlu kimi. Bax, bizi keçmiş deputat deyirlər, nəm Qasımov Asabilin qardaşı. Qasımov Vüqar, qoçuluq eləyirlər, burada şirkət tikirlər. Tiksinlər, Bakımız gözəlləşsin, heç kim buna etiraz eləmir. Mən də bir Bakı sakini olaraq
mən də bu fikirləri, bu layihələri dəstəkləyirəm. Amma sakinlərin haqqını tapdalamadan, vətəndaşların hüquqlarını heçə saymadan, bazar dəyərinə uyğun olaraq cəmaatın pulunu versinlər. Cəmaat da bilsin, mən burada doğulmuşam, şəhərdə doğulmuşam, şəhərdə böyümüşam. Mən niyə görə kiminsə milyonları atsın, gələk gedib Bakıdan kənarda yaşamalıyam. Yəni onun verdiyi mənə bütçəyə, mən ancaq gedib orada uyğunlaşdırıb bir şey ala bilərəm. Masazörda mı deyim, nəvi xırdalanın qırağında mı deyim? Niyə görə kimsə burada Bakı geçsin, tiksin də, əgər pulu çatmırsa həmin şirkətin Bakı şəhərində verdiyi, məsələn, mərkəzdə aldığı bina, əraziyə pulu çatmır, geçsin masazörda bina tiksin. O qiymətə uyğun da cəmaata bina satsın. Burada tikirsən, mənə də burada uyğunlaşdırıb mənə qiymət verməlisən, mənə pul verməlisən. Ki mən də bilim ki, mən bütün iş rejimim buradadır, mənim bütün uşağımın məktəbidir, bağçasıdır, hamısı bu ərazidədir. Mən niyə görə indi bu yaşına düşməliyəm, uşağımın məktəbini dəyişməliyəm, bağçasını dəyişməliyəm? Mən burdan yenə də deyirəm, xahiş edirəm, müraciət edirəm bir ölkəmizin başçısına, onun xanımı Mehriban Əliyevaya, bir bu işə əmcam çəksinlər. Bunlar heç kimdən qorxmurlar, hətta Paşayevlər ailəsinin adından istifadə edib cəmaatda qıcıq yaradırlar, cəmaatda qorxu hissi yaradırlar ki, sizi belə eləyərlər, sizi belə yox eləyərlər, nə bilim, nəyin yərlər, hansı ölkədə yaşayırıq biz. Mən niyə görə öz ölkəmin qanunları ola-ola gedib Avropa məhkəməsinə müraciət eləməliyəm? Hansı ki, mənim öz qanunlarım məni qoruyur da, mən niyə görə mən gedib başqa ölkədən yardım istəməliyəm, başqa bir... Məni, hansı ölkə mənim haqqımda fikirləşməlidir ki, bu ölkənin qanunları yoxdur, bu ölkənin böyüyü yoxdur, bu ölkənin yəsi yoxdur. Niyə görə ki? Hansı ki var, hansı ki istəsələr, cənab prezidentimiz bu işə bir əncam çəksin, xahiş edirik. Tək mən yox, bütün məhəllənin, bütün sakinlərin adından mən xahiş edirəm, rica edirəm ki, gəlsinlər bu işə bir əncam çəksinlər.